Keşikçi dağ məsələsi strateji tərəfdaşlıq münasibətləri çərçivəsində öz həllini tapacaq. Bunu Gürcüstan Xarici İşlər Naziri David Zalkalyani Türkiyə əlhəmkarı Mövlud Çavuşoğlu ilə görüşündən sonra jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, hazırda müvafiq komissiya öz fəaliyyətini davam etdirir. Keşikçi dağ məsələsi iki ölkə arasındakı strateji tərəfdaşlıq münasibətləri çərçivəsində öz həllini tapacaq. Hazırda müvafiq komissiya öz fəaliyyətini davam etdirir. Bu məsələ Gürcüstanın baş naziri Georgi Qaxaryanın Azərbaycana rəsmi səfəri zamanı da müzakirə edilib. Tərəflər müzakirələri davam etdirirlər və ən qısa zamanda Tbilisi-də komissiyanın növbəti görüşünün keçirilməsi planlaşdırılır.